Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində iyulun 13-ünə keçən gecə ərzində də gərginlik davam edib. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Artilleriya, mina atan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları Hərbi hissəsi ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşid oğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Hazırda əməliyyat şəraiti qoşunlarımızın nəzarəti altındadır. Düşmana qarşı cəza tədbirləri həyata keçirilir. Düşmən tərəfi itkiləri barədə məlumatları gizlədir.